Qənimət bəy, çox ağrılı bir mövzuya toxunursunuz. Həqiqətən də Azərbaycan hərbçilərinə 2-ci Qarabağ savaşından sonra edilənlər böyük haqsızlıqdır. Bəli, demək olar ki, elə nankorluqdur. Baxın, biz hamımız şahid olduq. Azərbaycan hərbçiləri canları, qanları bahasına bizim işğal altında olan torpaqlarımızı azad etdilər. Müharibədən sonra 2-ci Qarabağ savaşı nəzərdə tuturam. Gözlənilən bu idi ki, necə cəmiyyət hərbçilərini, əskər və zabitini bağrına basır, dövlət də öz əskər və zabitini bağrına basacaq. Dövlətin bağrına basmağı nədir? Həmin əskərin, zabitin, hərbçinin bütün maddi, sosial problemlərini həll edəcək. Qalib ordunun hərbçisi borc içində, kredit içində, evsizlik şəraitində yaşamayacaq. Qalib ordunun əskəri ayı 13 manata yaşamayacaq. Deməli, biz bunu gözləyirdik Azərbaycan hakimiyyətindən, amma çox təəssüf ki, elə 2-ci Qarabağ savaşı başa çatar çatmaz Azərbaycan hakimiyyəti nümayiş etdirdi, çox qətiyyən dəyişmir. Və bilirsiniz ki, 2021-ci ildən artıq hərbçilərin uzun illər aldıqları ön xəttdə, deməli, müharibə vəziyyətində xidmətə görə 2-ci əmək haqqı ləğv edildi ki, güya müharibə başa çatır. Nə var, nə var? 10 noyabr açıqlamasında İlham Əliyev demişdi ki, müharibə artıq bitdi. Yaxşı, bu müharibə başa çatıbsa, elə bu il başa çatmıyıb, 2023-cü ildə 300 nəfərdən artıq biz hərbçi itirmişik. Allah hamısına rəhmət eləsin. Onun 258 nəfəri şəhiddir. Yəni, düşmənlə qarşı durmada itirilib, minaya düşüb, ən müxtəlif üsullarla şəhid statusu alıb. 258 nəfər. Bu necə müharibənin bitməsidir? Bəs nəyə görə bu adamlara ön xəttdə xidmətə görə əmək haqqı verilmədi? Axı, 2020-ci ilə qədər onlar ön xəttdə, cəbhə xəttində xidmətə görə 2-ci əmək haqqı alırdılar. Amma nə elədi Azərbaycan hakimiyyəti? Hərbçilərin qazandığı bu böyük zəfəri özlərinə qarşı tətbiq elədi ki, yaxşı müharibə bitib, artıq siz o 2-ci əmək haqqını almayacaqsınız. Böyük ictimai baskıdan sonra, mən xatırlayıram ki, biz də bu barədə çox danışdıq, bir neçə ayı yenə qənimət verdilər özlərinə ki, o yarım qat maaş verdilər hərbçilərə. Sonra 2021-ci ilin hardasa ortalarında 50% hərbçilərin əmək haqqını qaldırdılar. Yəni 50%, 100%-i ləğv elədilər, 5-6 ay ümumiyyətlə heç nə vermədilər, 50% maaşla dolandılar hərbçilər və sonra 50% qaldırdılar. Yəni ləğv elədilər 100%, qaytardılar 50%-ini. Yenə də 50% hərbçilərin real vəziyyəti pisləşmiş oldu. Elədimi? İndi də aradan neçə il keçəndən sonra 2021-ci il aradan keçib deməli 3 ilə yaxın vaxt və siz hamınız şahidsiniz ki, mən deməyim, özünüz deyin ki, bu son 3 ildə Azərbaycanda hansı səviyyədə inflyasiya olub. Hər il müstəqil iqtisadçılar hesablayıblar 30-40% ətrafında, lap aşağısı 20-30% həddində inflyasiya gedib. Yəni, həmin o 50% 2021-ci ildə ləğv edilmiş əmək haqqının əvəzinə verilmiş artım hardasa uzaq baş olsun 2 ilin inflyasiyasının kompensasiyasıdır. İndi də 20% artırıblar, o da 1 ilin inflyasiyasının kompensasiyası olsun. Deməli, indi real olaraq hərbçilərimiz bizim 2020-ci ilin bu 2-ci Qarabağ savaşına qədər maaşı alırlar, amma o üstündəki müharibə vəziyyətinə görə 2-ci maaş alırdılar, ondan de facto məhrumdurlar. Bax, budur hərbçilərin vəziyyəti. Ona görə də hər yerdə daş çəkirlər, mənim də xəbərim var, bütün rayon şöbələrimiz bu barədə məlumatlar verirlər, mənə müraciətlər də olunur bununla bağlı. Çox təəssüf ki, qalib ordunun hərbçiləri həddindən artıq maddi baxımdan acınacaqlı durumda yaşayırlar. Bunu mən xüsusi olaraq vurgulamaq istəyirəm. İkincisi, təkcə xidmətdə olan hərbçilərdən də söhbət getmir axı. Biz qazilərə olan münasibəti görürük. Bu barədə çox danışılır. Mən sadəcə yada salıram ki, qalib ordunun, həmin o bizə qələbə qazandıran ordunun qaziləri kütləvi şəkildə intihara sürüklənirlər. Hər gün hansısa dövlət orqanları qarşısında biz qazilərin öz haqqını tələb elədiyini görürük. Nəyə görə onlar öz haqqını bu şəkildə intiharla tələb eləməlidirlər? Nəyə görə dövlət özü onlara sarılmamalı, onların bütün yaralarını sağaltmaq üçün, xaricdə müalicə olunmaları üçün, dünyanın ən yaxşı protezlərini onlara gətirib verməkdən ötürü, niyə özü qolunu çırmalayıb, özü dövlət səviyyəsini iş görməsin? Niyə görə onlar ləyaqətli həyatla təmin edəcək səviyyədə müavinət, pensiya almasınlar?
Bakın nankörlüğü burada da özünü göstərir. Və nəhayət, yüz minlərlə müharibə veteranına olan münasibət. Yaxşı, o adamlar görün nə etdilər? Canlarını sipər elədilər. Bir nəfər kimi, heç kim fərarilik eləmədən çağırışa qoşuldu. Bir çoxsu könüllü şəkildə gedib yazıldı və torpaqlarımızı azad elədilər. İndi bugün onlara nə qədər müavinət verilir? 80 manat. Adam deməyə belə utanır. 80 manat. Təsəvvür edirsiniz, bu qədər bizim deməli bu hərbi zəfərdən hakimiyyət maksimum çalışır ki, dividendlər götürsün. Amma o hərbi zəfəri bu hakimiyyətə yaşadan veteranlara 80 manatlıq bir qiymət qoyulur. Əslində, elə müharibə günlərində də bu başlamışdı. Səhv eləmirəmsə, hələ böyük ictimai baskıdan sonra onlara 3 aylıq 170 manat idi səhv eləmirəmsə rəqəm. O zaman minimum əmək haqqı səviyyəsində deməli müavinət verildi. Baxın, mənim də hər fürsətdə tənqid elədiyim başqa bir tək adam hakimiyyətindən danışaq, müqayisə ilə Rusiyada deməli, indi müharibəyə aparılan adama ortalama 2000 dollarlıq əmək haqqı verirlər. Bizim o səfərbər edilmiş, könüllü şəkildə getmiş hərbçilərimizə nə qədər verdilər? Minimum əmək haqqı miqdarında, yəni 100 dollar. 2000 dollar və 100 dollar. Müqayisə edin. Nəyə görə bizim hərbçimiz bu qədər ucuz tutulur? Eləcə də şəhid üçün verilən o qan pulu, eləcə də qazilərimiz üçün birinci qrup, ikinci qrup, üçüncü qrup əlillərimiz üçün verilən həmin o sığorta pulu nəyə görə bu qədər az olmalıdır? Və nəhayət, indi yeridir mi ki, Azərbaycan hərbçilərinin pensiya müddətini birdən-birə 5 il artırasan? Nə deməkdir bu? Çox sağ oldu bu hərbçilərimizə. Belə təşəkkür edirsiniz Azərbaycan hərbçilərinə siz. Bəli, ona görə də biz bilməliyik ki, Azərbaycan hakimiyyəti xalq qarşısında heç bir məsuliyyət hiss eləmir. Hesab edirlər ki, bu ölkədə hamının onlara borcu var. Hamının. Bircə onların xalq qarşısında heç bir borcu yox. Və ona görə də o mənəvi üzərlərində ağırlıq da hiss eləmirlər. Vicdan rahatlığı da var ki, istənilən qanunsuzluğu görə bilirlər. Vicdanlar da narahat yaratmır. Və nəticədə həmin o bizə qələbəni qazandırmış hərbçilərimizin indi pensiya müddətini 5 ildə artırırlar. 20 ildən 25 ilə qaldırırlar. Çox ciddi bir rəqəmdir bu. Bunu nəyə görə eləyirlər? İndi motivi başqa məsələdir ki, nəyə görə eləyə bilirlər, onu danışdım mən. Saymaz yanalıq var. Heç kimdən qorxmurlar. Hərbçiyə ona görə ögəyə yanaşırlar ki, sizin sualınızda vardır. Çünki hərbçi dövləti, vətəni qoruyur. Polis kimi qoruyur? Hakimiyyəti qoruyur. Onlar üçün göstərirlər ki, əsas hakimiyyətin qorunmağıdır. Daha vacib məsələ hakimiyyətin qorunmağıdır. Vətənin və dövlətin qorunmağından bu daha üstün xidmət sayılır. Ona görə hərbçilərə bax belə ikinci dərəcəli bir münasibət var. Bəs nəyə görə, indi bu motivin izah elədim, bəs nəyə görə bunu özlərini məcbur bilirlər ki, mütləq pensiya yaşını qaldırsınlar? Çünki ölkənin iqtisadiyyatını çox bacarıqsız idarə edirlər. Mən bundan əvvəlki proqramda danışmışdım. Bütün dörd bir tərəfimizdə bütün ölkələr inkişaf eləyir. Həmin o bizim hərbi cəhətdən məğlub elədiyimiz, bizim kimi müharibədən çıxan Ermənistanda başa çatmamış ilin 9 ayının nəticəsinə görə 9%-lik ümumi daxili məhsul artımı var. Gürcüstanda 7%. Hətta İlham Əliyevin bizi təzəlikcə inteqrasiya elətdirmək istədiyi Orta Asiyada, Özbəkistan və Qazaxıstanda 5%-lik artım var. Bizdə də 0,5%. Yəni bizim iqtisadi artımımız bu saat həmin hələ o Özbəkistan və Qazaxıstandan da 10 dəfə azdır. Bacarıqsızlıq. Bu qədər var dövlət, sərvət var. Ölkənin neftindən, qazından hər il 10 milyardlarla dollar oturduğumuz yerdə pul gəlir ölkəyə. Amma o elə şəkildə korrupsiyanın qurbanı olur. Elə bacarıqsız şəkildə istifadə olunur. Elə israf olunur ki, pensiya verməyə pul tapılmır. Deməli, illik işləyən şəxslər sosial müdafiə fonduna pul götürürlər. O puldan da pensiyalar ödənməlidir. Axı, ölkədə real iş yeri azdır. 5,4 milyon real əmək qüvvəsi var ölkənin. 1,7 milyon adam işləyir sabit olaraq. Əmək qabiliyyətli əhalinin 30%-nin daimi sabit işi var. Ona görə də sosial müdafiə fonduna yetərincə pul toplanmır. Ölkənin iqtisadiyyatı da yetərincə güclü deyil ki, büdcənin gəlirləri çox olsun, kompensasiya eləsin sosial müdafiə fondunu çatışmayan. Ona görə nə eləyir? İqtisadiyyatı bacarıqla idarə eləmək əvəzinə, korrupsiyanın nəfslərini biraz məhdudlaşdırmaq əvəzinə
Buradan deməli adi qaydada pensionerlərin pensiya yaşını qaldırırlar 60-dan 65-ə, o cümlədən qadınları da. Bu tərəfdən də hərbçilərin pensiya müddətini 20 ildən qaldırırlar 25 ilə. İndi əziz həmvətənlər, gördünüzmü ki, bu acgöz, korrupsiyoner, bacarıqsız idarə etmədən bu ölkədə zərər çəkməyən yoxdur. Hamı zərər çəkir. Nahaq kimsə düşünür ki, bu siyasətçilərin problemidir. Bu demokratiya arzulayanların, azadlıq arzulayanların problemidir. Biz azadlıq arzulamırıqsa, bizə demokratiya lazım deyilsə, təəssüf ki, belə düşünən insanlarımız var, belə həmvətənlərimiz var. Güya bizə dəxli yoxdur, elə deyil. Gördünüzmü? Uşağın da həyatını qaraldır, belə idarə etmə. Hərbçinin də vəziyyətini pisləşdirir. Bizim axıl vətəndaşlarımıza da imkan vermir ki, normal pensiya alıb axıl yaşlarında yaşasınlar. Ona görə də biz bilməliyik ki, bütün problemlərimizin səbəbi ölkədəki bacarıqsız, acgöz, korrupsiyoner idarə etmədədir.